Salam hörmətli tamaşaçılar. Bugün biz Xalq Musiqisi İnciləri rubrikası ilə verilişimizdə xalqımız arasında geniş yayılmış Kargah muğamı haqqında söhbət açacağıq. Mən əvvəl onu deyim ki, indicə siz görkəmli şairimiz, sevimli şairimiz Bəxtiyar Vahabzadənin muğam poemasından Kargah haqqında qəzəli dinlədiniz. Bu qəzəli oxuyurdu Respublikamızın xalq artisti Əminə Yusuf qızı. Yeri gəlmişkən onu da deyim ki, biz hər verilişimizdə bir ənənə olaraq Bəxtiyar Vahabzadənin muğam poemasından müəyyən muğamlara həsr olunmuş qəzəlləri sizə təqdim etmişik. Bugün isə qəzəllə yanaşı, eyni zamanda Bəxtiyar Vahabzadə hər şöbəyə, hər güşəyə aid də öz fikirlərini, mülasələrini söyləmişdir. Onun bədii estetik qiymətini vermişdir. Və biz bundan istifadə edərək hər şöbədən əvvəl bu muğam haqqında və o şöbə haqqında bizim aktyorlarımızın ifasında sizə şeirləri təqdim edəcək. Bunları oxuyacaqdır Əminə Yusuf qızı və eləcə də aktyor İlham Əsgərov. İndi keçək Kargah muğamına. Kargah iki məfhumdan ibarətdir. Kahar dörd deməkdir, gah isə məkan, yer deməkdir. Onun bir mənası da dördüncü dayanacaqdır. Kargah təkcə Azərbaycanda deyil, yaxın şərq ölkələrində də özünə geniş intişar tapmışdır və məlumdur ki, hər bir ölkənin özünə məxsus musiqisi olan kargahı vardır. Azərbaycanlılar arasında kargah istər xanəndələrimizin, İstərsə də sazəndələrimizin, yəni tar, kamança çalanların repertuarında özünə layiqli yer tutur və bu muğamı çox həvəslə bizim ifaçılarımız oxuyurlar, çalırlar. Kargahdan Azərbaycan bəstəkarları da geniş istifadə edirlər. Elə biz götürək klassik bəstəkarlarımızı Üzeyir Hacıbəyov və Müslüm Ağabayevi. Üzeyir Hacıbəyov kargahdan öz yaradıcılığında geniş istifadə etmişdir. Onun demək olar ki, Leyli və Məcnun operasının birinci pərdəsində kargaha əsaslanır və Koroğlu'da da kargahdan istifadə etmişdir. Müslüm Ağabayev Şah İsmail operasında ikinci pərdəsində onun xüsusilə kargaha əsaslanmışdır. Bunlar kargaha yanaşdıqda ya məzlum xalqın vəziyyətini göstərirdilər və yaxud da mübarizlik ruhu olan səhnələrdə kargahdan faydalanırdılar. Məlumdur ki, Qara Qarayevin 7 Gözəl baletində olan vals da kargaha əsaslanır. O, bu baleti yazarkən kargah muğamının intonasiyalarından gözəl istifadə edə bilmişdir. Bizə məlumdur ki, simfonik muğamlar mövcuddur. Eyni zamanda xor muğamları da var. Onun da ilk yaradıcısı bizim görkəmli bəstəkarımız Cahangir Cahangirov olmuşdur. Onun xor kompozisiyası məhz əvvəl müstəqil ifa olunandan sonra Azad operasına da daxil edilmişdir. Göründüyü kimi kargahdan bəstəkarlarımız geniş istifadə edirlər. Xüsusilə romans və mahnılarda da ondan faydalanırlar. Mən bu mənada görkəmli bəstəkarımız Tofiq Quliyevin Bəxtəvər oldu romansını xüsusi qeyd etmək istərdim. Və bu romans demək olar ki, bütünlüklə kargahın əsas şöbələrinin intonasiyalarını özündə cəmləşdirir. Beləliklə, demək olar ki, elə bir bəstəkar yoxdur ki, Azərbaycanda o kargaha müraciət etməsin və öz əsərlərində bu muğamdan bəhrələnməsin. Biz əgər kargah muğamı haqqında mənbələrə nəzər getirsək, ilk növbədə Mir Möhsin Nəvvabın Vüzuhil Ərqam əsərinə əsaslanmalıyıq. Bu əsərdə kargahın cədvəli verilir və orada Seygah, Şur, eləcə də Bayəti Qacarın şöbələri də öz əksini tapır. Əlbəttə ki, bu şöbələr bilavasitə kargahın musiqi məzmununa uyğun gəlmir və o daha çox Seygahın, Şurun şöbələridir və o muğamların daxilində onun məzmununu təşkil edir. Lakin onunla bir dövrdə yaşamış görkəmli tarzən Mirzə Fərəcin cədvəlinə müraciət etsək,
Orada çargaha məxsus olan, onun musiqi məzmununu əks etdirən şöbələr və guşələr öz əksini tapmışdır. Mən istərdim ki, onlarla sizi tanış edəm. Bunlar hansı şöbələr və guşələrdir? Çargah, bəstənigar, firuz, manənd-i müxalif, cövhəri, müxalif, hasar, gürriz, zirkeş, rubənd, qürrə, müxalif, məğlub, mənsuriyə, hüzdal və çargaha qayıdış. Əlbəttə ki, sonraki dövrlərdə çargahdan bəzi şöbə və guşələr çıxmış və o təkmil bir quruluşunu hal-hazırda almışdır. Və indi xanəndələrimiz və instrumental ifaçılarımız bu muğamı necə oxuyurlar, hansı şöbələrlə oxuyurlar? Hazırda çargah muğam dəstgahı həm xanəndələrin, həm ifaçıların, həm də ki, tədris prosesində bu şöbələrlə çalınıb oxunur. Bunlar bərdaş, maye-i çargah, bəstənigar, hasar, müalif, qərrə, müxalif, mənsuriyə və çargaha qayıdış şöbə və guşələridir. Göründüyü kimi çargah ən böyük dəstgahlardan biridir. Onu şur ilə müqayisə etmək olar. Çünki şurda da və çargahda da 2 oktav yarım bir diapazon tələb olunur ki, onu dəstgah şəklində oxusunlar. Başqa dəstgahlar kimi çargah da dəramətlə başlanır və dəramətdə biz çargah muğamının əsas musiqi məzmununu, necə deyərlər, eşidirik. Bundan sonra gələn bərdaşda isə biz coşqun tərzli ifanı, cəld tempi görürük və o bizi gətirib çıxardır mayeyə. Yəni, bərdaş zil tondan başlanır və aşağıya bəm tona gedir və bu hərəkətdən sonra maye-i çargah şöbəsi gəlir. Maye-i çargah şöbəsi ümumiyyətlə çargah muğamında ən böyük şöbədir və bu təsadüfi deyil ki, özül şöbədir. Və bu şöbəni ifa etmək də ifaçıdan, yəni xanəndədən böyük bacarıq tələb edir. Və biz indi istərdik ki, bu 3 şöbəni sizə təqdim edək. İndi də gəlin, çargah muğam dəstgahının dəramət, bərdaş və maye çargah şöbələrinə birlikdə qulaq asaq. Oxuyur Respublikanın xalq artisti İslam Rızayev, müşahidə edir İslam Rızayevin rəhbərliyi ilə xalq çalğı alətləri ansamblı. Ansamblın konsertmestri Firuz Əliyevdir. Şahə qalxan ağ dalğalar köpük-köpük, uca-uca, böyük-böyük. Qayalara gah çırpılır, gah çəkilir axın-axın. Təlatümlər, həyəcanlar bərdaşlıdır, ön sözüdür çargahın. Deyir, həyat bir döyüşdür, bir vuruşdur başdan başa. Rahatlığı həyəcanlar qucağında ara, yaşa. En-enişə, qalx yoxuşa, sellər kimi coşa-coşa, sular kimi daşa-daşa, yaşa, yaşa.
Dedim olmaz derdim, senin gözlerinde gördüm aşkımın adını, ömrümün adını, inanımın adını. Aşkımın adını, ömrümün adını, yüreğimin adını. Aşkımın adını, ömrümün adını, yüreğimin Yaraman aman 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 Yaraman aman aman Ey gül seni her kim ki sevdi bekteler oldu. Ey gül seni her kim ki sevdi bekteler oldu. Eşkinde bir ancak benim ömrüm heder oldu. Kim sevdi kara zülfümü al güllere çıktı. Kim sevdi kara zülfümü al güllere çıktı. Talih mene yar olmadı bir derdi ser oldu. Ben ağladım öz halıma bigane sevindi. Ben ağladım öz halıma. Ben ağladım öz halıma bigane sevindi. Şükreyle ki ben kaldım o benden beter oldu köyünden. Köyünde mənə zülm eləyəndən bir qalımıb, ahım odu yandırdı hamı, dərbələr oldu. Yıxmaqdım Yıxmaqdı mənim məqsədim, namərd rəqibim. Var vermədi məqsud, bütün bir səmər oldu. Ev yıxmağı, qan tökməyi zənn etmə hünərdir. Hər kim vətənin sevdi, o əhli hünər oldu. Və işliyə, və işliyə, Vəhşiliyə, namərdliyə, nadanlığa nifrət, insanlıqla ömr eləyən bəxtəvər oldu. Səndən sonra vahid, ay qol qoy deməsinlər, dünyaya gəlib getdi heyif, bir xəbər oldu.
kəsə gözəlim hər kəsə öz istədiyi yar gərək bülbülə öz gülü öz sevdiyi gülzar gərək yar üçün aşık edək yar üçün aşık eder naləni bülbül gül üçün her şeyin doğru demişler ki xirdar gerek bence dünyada təbiət yetirən bir gözəlin zinəti olmasa da doğru bir qar gerek taze sen gül kimi tersen seni her kim ki sevir gözəlim xəlqə baharı yeni var gerek hem demim olsa güzel vahid o bir şart değil hem xasiyyəti göyçək hem rəftar gerek yarama Maye çərgahdan sonra bəstənigar şöbəsi gəlir. Bəstənigar surət, gözəllik deməkdir və bu əlbəttə ki, keyfiyyətlər musiqiyə də sirayət etmişdir. Onun üçün də biz bəstənigarı dinlədikdə məlahətli, gözəl melodiyalarının şahidi oluruq. İndi biz bəstənigar şöbəsini xanəndə Sabir Mirzəyevin ifasında sizə təqdim edirik. Bəstənigar aman çəkir, amanından aman, aman. Şikayətdir taleyin bu qəzasından. Düşmən yaman amansızdır, o qansızdır. Neyləməli? Dişimizlə daş qırmalı. Hanı bizim o gücümüz? Onda ata-babaların şərəfini düşmənə mi tapşırmalı? Təəssüf. Fikir qalxdı, fikir endi. Təəssüfün kölgəsində hansı dilək çiçəkləndi? Bəstənigar, bəstə vurdu nigarların dili ilə inlər, inlər, ah diyar qız gəlinlər. Don tiksən ağı bizdən, belinin bağı bizdən, qoymayın yad ellini almağa, bağı bizdən. Güzeldir göyşemen, seyri seninle birgə yar olsun. Güzeldir ay göyşemen, seyri seninle birgə yar olsun. Öteşur ile bülbüller, təbiət nevbahar olsun. Baharına
gülden duyulsun etri ahengi, açılsın gönçeler bir bir güzellik aşikar olsun. Kemal Kemal çaldıkça dinlensin yüreklerden gelen sesler. Ay Kemal çaldıkça dinlensin yüreklerden gelen sesler. Sözünde mührü imzası sedef köyneyni tar olsun. Ay felaket, ay felaket tapmasın dirliğini, felaket tapmasın dirlik, hayanet köçsün alemden. Beşer mehri mehabbetle sevilsin, bahtiyar olsun. Ay aman canım, ay aman canım, ay aman. Ay muhabbet meclisini açtım, muhabbet meclisini açtım, mügammiz sübheten rastlar. Muhabbet meclisini açtım, mügammiz sübheten rastlar. Mukamat meclisini açtım, müganni sübheçen rastla. Rahab-ı şur şehnaz hümayun bir katar olsun ya. Salam mensure-i zerbi, salam mensure-i zerbi şahargahın ayağında. Ezel besten yar etsin, muhalif şun hisar olsun. Ay ganimettir, ganimettir geçen her gün. Kayıtmaz bir de alemde ganimettir geçen her gün. Kayıtmaz bir de alemden şirin sohbet, şirin söz, vay ömürden yadigar olsun. Bu eller bağıdır sende, bu eller
kimi ötkin. Bu eller bağıdır sen de gani, bülbül kimi ötkin. Vətən gülzarının eşki bizim için iftihar olsun. Ay aman, ay aman, aman. Ey gülüm bahar gelir açır çiçekler. Ey gülüm bahar gelir açır çiçekler. Gözlerin yollardadır de hardasan gel. Ah, gözlerin yollardadır de hardasan gel. Eşkimin terlanıyor gülsün yüreğler. Eşkimin terlanıyor gülsün yüreğler. Seven kalbim dardadır gel gel ey güzel yar. Seven kalbim dardadır gel gel ey güzel. Şehla gözlü, şirin sözlü, vefalı olan biz gülmesine yar. Ey nazlı dildar, şehla gözlü, şirin sözlü, vefalı olan biz gülmesine yar. Ey nazlı dildar, çemelde gezen zaman ya da sal yar. Elvan çiçek üzen zaman ya da sal yar. Gözlerim yollardadır de hardasan gel. Ah, seven kalbim dardadır gel gel ey güzel. Gözlerim yollardadır de hardasan gel. Ah, seven kalbim dardadır gel gel ey güzel. Bestenigar şöbesinden sonra çargahda hasar, muhalif, qərrə, şöbə və güşələri səsləndirilir. Ən əvvəl onu deyək ki, hasar şöbəsi öz səciyyəsi etibarilə də bəstənigarla təzadlıq təşkil edir. Çünki hasarda coşqun səciyyə əsas amildir və sanki o hücuma hazırlaşır. Hasar farsça istehkam, kəpər, mühasirə mənasını daşıyır. Bəzən elə həmin şöbəyə hisar da deyirlər. Lakin hisar sözü ərəbcədən alınmışdır. Mənası etibarilə hasarla bərabərdir. İndi biz sizə hasar şöbəsini, onun ardınca mühalif qərrə güşələrini təqdim edirik. Oxuyur Respublikanın xalq artisti Canəli Əkbərov. Çargahın hesarında, Yadellinin qabağına hasar çəkən qalalarda kürələrə od qalandı.
Ocaq yandı, dəmir bişdi, çəkicatda, zindan üstə, xəmir kimi kündələndi, cilalandı. Tarak tarak, tak tarak, əldə yaraq, vuraq, qıraq, cəbhə yaraq. Dəmir əri, qılınca dön, düşmən üstə durma yeri. Çəkicatda qığılcıma dönüb axdı çargahın pərdələri.
Eşitdiyiniz şöbə və güşələrdən sonra müxalif şöbəsi gəlir. Müxalif əsas şöbələrdən biridir və özdə onun mənası zid, uyğun olmayan bir məna daşıyır. Və biz bunu musiqidə də görürük. Yəni bu şöbəni eşitdikdə intonasiyaların ziddiliyinin şahidi oluruq. Müxalifin oxunub çalınmasında əlbəttə ki, həyəcan, mübarizlik ruhu daha çox özünü göstərir. Biz bunu eşitdikdə dediklərimizin şahidi.